Salam, hər vaxtınız xeyir. Hardayam? Yenə gəlmişəm Soltəpəyə. Gözəl evləri çəkməyə gəlmişəm. İlk növbədə sizi mənzərənin gözəlliyi ilə tanış eləyim. 313 məktəbin səhifəmin adı kimi olan məktəbin yaxınlığında 10 metr məsafədə 2 mərtəbəli, əşyalı, 2 sotun içərisində yerləşən evi sizə təqdim eləyirəm. Burada bir otağımız var. Ev əşyalı satılır. Bildirim ki, sənəd bələdiyyədir. Burada kupça olmur. Yalnız 80-cı illər olan evlərdə olur. Belə bir geniş hamam hissəsi var. Burada yataq hissəsi. Məktəbə 5 dəqiqəlik yoldur. Yəni evin böyründən keçirsən məktəbdir. Yola, asfalta. İndi düşürük birinci mərtəbəyə. Birinci mərtəbə burada təmirsiz bir otaq var. Alan adam özü təmir eləyər. Burada da padval hissəsi, turşularınızı, badımcan bankalarınızı düzə bilərsiniz. Burada da həmişəki kimi evlərə gedəndə gərək 3 bacı bişər. Belə bir mətbəx hissəsi var. Həyət hissəsi, şirin sudur burada bildirim. Burada hamam təmirsizdir, çəkmirəm. Çıxaq çölü göstərim. Tanış eləyim sizi. Həyət hissəsi də belə 10 tonluq çəni var. Şirin sudur. Belə. Mənzərənin gözəlliyi hər şeyə dəyər. Sağ olun. Evlərin çəkilişini WhatsApp-a yazarsınız.